Şah İsmail 1487-ci il iyun ayının 17-sində nüfuzlu Azərbaycanlı ailəsində anadan olmuşdur. Ata tərəfdən Şeyx Səfiyyəddin nəslindən olan Şeyx Heydər, ana tərəfdən Ağaqoyunlu Uzun Həsənən qızı Aləmşah bəyimin oğlu idi. Azərbaycan tarixini öz adını qızıl hərflərlə yazan şahın əsas məqsədi atalarının qisasını alaraq Azərbaycanı birləşdirmək, daha sonra İran, İraq və Şərqi Anadolu'nu fəth edib böyük dövlət yaratmaq idi. Bu səbəblə də Petruşkov yazırdı: Əgər Şeyx Heydər yalnız Azərbaycanı birləşdirməyi qarşısında məqsəd qoymuşdusa, İsmayili müridlərinin qonşu ölkələrdə çıxışları onun qarşısında daha geniş vəzifələr qoydu. Təəssüf ki, günümüzdə şaha qarşı başlanılan kampaniyada iştirak edən xeyli sayda sünni qardaşlarımız var. Onlar hər dəfəsində bildirirlər ki, Şah İsmail Azərbaycanı qulun gücünə şiəlləşdirərək bölgədə kütləvi qətillər törədib. Hətta bəziləri bildirirlər ki, Şah təkdir Azərbaycanda yox, ümumilikdə İslam dünyasında dini bölərək sünnə-şiə arasında ziddiyyətlərin güclənməsinə səbəb olub. Bu iki fitraya eyni anda cavab vermək yerinə düşür. Birincisi Azərbaycan da Səfəvilərdən əvvəl Qulaykilər və Qaraqoyunlular kimi Şiə dövlətləri mövcud olub. Bu da o deməkdir ki, Səfəvilərdən əvvəl Azərbaycanda Şiəlik mövcud idi. Bütövlükdə İslam şərqində isə Şiə Fatimlər, Şiə Qərmətələr və Şiə Buvehlər kimi dövlətlər fəaliyyət göstərib. Ölkəmizdə Sünnilərin qətl edilməsi məsələsi də günümüzdə mübahisə doğuran mövzulardandır. Ancaq tarixdə bəzi məqamlar var ki, şahın Sünnilərə mənfi münasibət bəsləmədiyini deməyə bizə əsas verir. Məsələn, 1501-ci il Bakının fəthindən sonra Şirvanın daxili müstəqilliyinə toxunulmadı. Bununla bərabər şah Qızı Pərxan xanımın Şirvanşahın oğlu Şahzadə Xəlidullahla evlənməsinə razı oldu. Şirvanşah 2-ci İbrahimin qızı da 1523-cü ildə Təbrizə göndərildi. Şah 1501-ci ildə Təbrizə daxil olub yeni dövlətin əsasını qoyanda Sünni Ağqoyunlu dövlətinin vəziri Zəkiyyə Təbrizini Şəfəvilər dövlətinin baş vəziri təyin etdi. Bütün bu hadisələr onun göstərir ki, şahın Sünnilərə qarşı münasibəti mənfi değildi. Ancaq müxtəlif dövrlərdə ölkənin ayrı-ayrı -ayr bölgələrində kifayət qədər qətillər olmuşdu. Bunun da səbəbi Ağqoyunlu əmirlərinin yeni dövlətə mənfi münasibəti ilə əlaqədar idi. Şah təbii olaraq belə əmirlərin müqavimətini görüb mərkəzi hakimiyyəti gücləndirmək üçün bu addımları atırdı. Ağqoyunlular sünni olduqları üçün bu hadisələrə sünnülərin qətli zülmü gəydirmək çox asandır. Buna bənzər hadisələr Şirvanda da baş vermişdir. Ancaq bu hadisələrə sünnülərin qətli kimi yox, mərkəzi hakimiyyətin gücləndirilməsi kimi yanaşmaq lazımdır. Bəyəzidir naqarəsi tarixçilər sual edə bilərlər ki, şahın mərkəzləşdirmə siyasəti nə üçün yalnız Şiələr yaşayan bölgələrdə olub. Cavab olaraq bildirə bilərik ki, Şah İsmail vaxtilə Şiə məsbəbinə mənsub olan, ancaq dövlətə itaatçilik edən məhzan daranlıların da qətl edilməsinə əmr etmişdi. 1511-ci ildə Şah Qul usyanını başlatan isyan liderləri Şiə olmalarına baxmayaraq, şah onları Sultan Bəyəzidə xəyanət etdiyinə və Təbriz karvanına basqın etdikləri üçün edam etdirmişdi. Hər şeydən əvvəl onu qeyd edək ki, Şah İsmail tənqid edilən məqsəb və ya ideoloji əsasında 7 hissəyə bölünmüş Azərbaycanı birləşdirib 14 əyalət təbəttük etdi. Bəli, o dövrdə Azərbaycan torpaqları 7 ayrı-ayrı dövlət tərəfindən idarə edilirdi. Şirvanşahlar dövləti, Şəki hakimliyi, Ərdəbil hakimliyi, şimali və cənubi Ağqoyunlu dövlətləri, Azərbaycan mülkü olan Diyarbəkirələ keçirən üzbəqədər bəyliği və daim Azərbaycanın şimal-qərp torpaqlarını baskın edib xalqa rahatlıq verməyən yurdsuarları çıxdığı müqəddəs yolda 13 yaşlı İsmailin yanında cəmi 7 nəfər müridi var idi. Ərzancana çatanda bu rəqəm təqribən 7000-ə çatır. 1500-cü il cəbanı döyüşündə 26 min nəfərlik ordunu məğlub edərək Şirvanı, 1501-ci il şərur döyüşündə 30 min nəfərlik ordunu məğlub edərək Gülçayın qərbı və Cənubi Azərbaycanın bir hissəsi birləşdirildi. Azlanan digər bir iftira da Güyə səfəvilər dövlətinin Azərbaycanla heç bir əlaqəsi yoxdur və şahın gördüyü işlər tamamilə başqa ideyolojiyyəyə xidmət edir. Şah İsmailin Gülüstan qalasının mühasirəsi zamanı müridlərinə sizə Gülüstan qalası lazımdır, yoxsa Azərbaycan taxtı sualını verməsi bu məsələyə aydınlıq gətirmək üçün kifayətdir. Çünki Uzun Həsəndən sonra bölgənin siyasi liderləri Azərbaycandan çox öz siyasi maraqlarını düşünürdülər. Yarandığı ilk illərdə səbəblər dövlətinin siyasi sərhədləri xəritədə göründüyü kimidir. Ölkənin daxilində yerləşən şəhərlər, Azərbaycan şəhərləri, xalqın danışıq dili, ordu və səradə istifadə olunan dil də Azərbaycan türkçəsidir. Şah İsmailin günümüzə qədər gəlib-satan şeirləri də ana dilimizdədir. Dövlətin paytaxtı Azərbaycan tarixində mühüm yer tutan Təbriz şairidir. Dövlətin baş vəzirindən tutmuş ən kiçik bəylərinə qədər Azərbaycanlılardan təyin edilirdi. Osmanlı dövlətində isə türkmənlərə laiqiliq qiymət verilmədiyi üçün onlar axın-axın Azərbaycan şahının yanına gəlirdilər. Günümüzdə türk tarixçiləri tarixi səhflərini etiraf etmək əvəzinə Şaha Börklə oturaraq bildirirlər ki, Cüveyn Şah İsmail Şiəliyi yayaraq bu adamlardan istifadə edirdi. Məqsədi isə Osmanlı dövlətini daxildən məhf etmək olub. Halbuki köç edənlər mənsub olduğu dövlətdə layiqli yerlərini tapa bilməyə Azərbaycanə gəlirdilər. Türkiyə tarixçiləri bu yanaşmayla Şah Qulu isyanını da Şah İsmailin başlattığını iddia edirlər ki, bu da yanlışdır. Çünki səhəvi mənbələrində Anadolu'da təhrəttlikləri dağıntılara görə Şah İsmailin isyan liderlərini Təbrizə heydəm etdirdiyi yazılır. Şaha qarşı atılan iftiraları saymaqla bitirmək olmaz. Bu yalanlara Azərbaycanlı həmyərlərimizin də inanmaları çox təəssüfləndiricidir. Azərbaycan tarixini ləkələməyə çalışanlar tərəfindən ortalığa atılan başqa bir yalan da Güyə Şah İsmail dövlətinin əsasını qoyarkən anası Şiəilik məzhəbini qəbul etməyibdiyi onu öldürtməsidir. Əgər sözü gedən hadisə baş vermişdisə, şahın anası 1501-ci ildə öldürülmüş olardı. Ancaq Ağaləm Şəhbəyəm xanım 1522-ci ildə öz əzəliyi ilə vəfat etmişdir. Bəziləri də şahı içki içən və vaxtını əyl şişrətlə keçirən biri kimi qəlemə verirlər. Xorasan hakimi Sultan Hüseyn Bayqara ilə şahın siyasi əlaqələri zamanı baş verən bəzi hadisələr bu iddialara cavabdır. Şah İranı fəth etdikdən sonra səfəvilər şərqdə Xorasan dövləti ilə sərhədə olur. Dövləti idarə edən Sultan Hüseyn Bayqara şərqdən hücum edən Cəngatay şahzadələrinin qarşısını almaq üçün şahdan yardım istəyir. Şah bu təklifi qəbul edir və Qızılbaş ordusunun Xorasana göndərilməsi haqqında göstəriş verir. Qızılbaşlar əmrini yerinə yetirdikdən sonra Sultan Hüseyn Bayqara təşəkkür əlaməti olaraq şaha sarayının ən bacarıqlı rəqqaselərini də hədiyyə kimi göndərir. Şah digər hədiyyələri qəbul edəndən sonra huzurunda göbək oynatdıran xalqın sərhəddində düşmən at oynadara deyərək gələn rəqqaselərin geri göndərilməsini əmr edir. 1509-cu ildə Şeybanixan Xorasan'da taxt mübarizəsindən istifadə edib bölgəni ələ keçirdi. Buradan şahı aşağılayıcı məktub göndərib onu dövlətə zəstlədi. 1510-cu ildə baş vermiş Mərf döyüşündə Şeybanixan məğlub edildi. Şah Sultan Bəyazinin Şeybanixana dəstəyini öyrənəndə onun başdərisini soyudurub sultana göndərdi. İran mənbələrində bu hadisənin səbəbi Mərv qalasında Sultan Bəyazidə aid məktubun tapılması göstərilir. Bəzi tarixçilər də deyirlər ki, şah belə bir addım atmaqla bildirmək istəyirdi ki, ona qarşı gələn hər kəsin sonunu Özbək xanını naqibəti gözləyir. Digər tənqid olunan məsələlərdən biri də şahın Avropa, o cümlədən Portuqaliya ilə münasibətləridir. Doğrudur, şah İsmail müasir odlu silahlar əldə etmək üçün Avropayla əlaqələr saxlayırdı, ancaq bəziləri bu əlaqələri şahın İslam dövləti olan Osmanlıya qarşı xristianlarla işbirliyinə girməsi kimi qiymətləndirirlər. Onların dəyərləndirdiyi kimi məsələyə yanaşsaq, bu kinin ilk hansı tərəfdən gəldiyini öyrənmək lazım gələr. Hələ İsmail anadan olmadan öncə Şeyx Heydərin bölgədə fəaliyyəti Sultan 2-ci Bəyazı tərəfindən mənfi qarşılanırdı. 1488-ci ildə Şeyx Heydərin Şirvanda öldürülməsi xəbərinə eşitdən sultanın sevinçləri barədə qaynaqda məlumatlar var. 1501-ci ildə isə İsmailin başçılığı ilə başlayan hərəkət də Osmanlıyı narahat edirdi. Bu səbəblə də Sultan Bayazid, Əlvant Mirzə, Sultan Murad, Şeybanıxan, 1512-ci ildə hakimiyyətə gələn Sultan Səlim isə Übeydxan, Canıbəy, Teymur Sultan, Əlâdövləz üz qədər Qançuquri, Şirvan, Qilan və Mazandaran hakimlərinə məktublar göndərib onları şaha qarşı birləşməyə çağırdı. Siyasi cəhətdən parçalanmış Azərbaycanı birləşdirməkdən çətin, onu qoruyub saxlamaq idi. Bu səbəblə də Şah Avropa ilə diplomatik əlaqələri lazımi səviyyədə saxlamağa məcbur idi. Şahı bu xüsusda günahlandırmaq da doğru olmaz, çünki vaxtilə Sünni Ağqoyumlu hökmədarı Uzun Həsənin də siyasi fəaliyyətində Avropa xüsusi yer tuturdu. 1514-cü il çaldıran döyüşündən sonra Şah ordusunu texniki cəhətdən gücləndirmək üçün Portuqallarla danışıqları sürətləndirir. Bəzi tarixçilər Şahın Portuqallardan vəd olunan müasir silahları ala bilmədiyini bildirsələr də, Avropa mənbələrində bu haqqda kifayət qədər maraqlı məlumatlar var. Məsələn, 1515-ci il 29 aprel tarixində Venesiyanın kibricanişini hökumətinə göndərdiyi məktubunda deyir: "Təsdiq edilir ki, Sufi 100 min nəfərdən artıq qoşun toplayıb və çoxlu sayda top əldə edib. Onu da deyirlər ki, Sufi Osmanlı sərhədinə yaxınlaşacaq və Türklər geri çəkiləcəklər." Allah eləsin ki bu xəbər doğru olsun. Çünki bu məsihlərin xeyrinə olardı. 1518-ci ilə aid Venetsiyalılar tərəfindən yazılmış başqa bir məktubda deyilir. Rəsmi məlumat alınmışdır ki, Sufi 70 min nəfərlik qoşun dəstəsi ilə Təbrizdədir. Onların arasında Portuqaliya kralının göndərmiş olduğu silahlı əsgərlər və topçular da vardır. Portuqaliya kralı Oro səfərini də göndərib Sufi bu səfərləri böyük ehtiram və qiymətli hədiyyələrlə qarşılamışdır. O həm də Portuqallılara Hind okyanusunda böyük olmayan lakin çox rahat ada da bağışlamışdır. Avropa ilə buna bənzər siyasi əlaqələr təkcə səfəvələr tarixində yox, digər İslam ölkələrində də mövcuddur. Məsələn 1485-ci ildə başlayan Osmanlı-Məmluk müharibəsində Adana yaxınlığında məğlub olan Osmanlı dənizdə qələbə qazanmaq üçün Kiprdə Venesiya-ya aid olan limanı kirayəyə almaq təklif etmişdir. Buna qarşılıq Məmlük dövləti də İtaliya dövlətlərinə məktublar yazıb yardım tələb edirdi. Osmanlı dövləti Məmlüklə müharibə etdiyi zaman 1492-ci ildə İspaniyada yerləşən sonuncu İslam dövləti Qranada əmirliyinin yardım üçün müraciətini cavabsız qoydu. Nəticədə elə həmin il Qranada əmirliyi süqut etdi. Buna bənzər siyasi əlaqələr Qərbdə də mövcuddur. Məsələn 16-cı əsrdə Avropada qonşu dövlətlər tərəfindən təklənmiş Fransa Osmanlı dövləti ilə ittifaq müqaviləsi imzalamışdı. Ancaq bu günlərdə fransızlar, nə Anadolu türkləri, nə də ərəblər bu siyasi əlaqələri qabarıb öz tarixlərini ləkələmirlər. Ümumilikdə iki tərəf arasında bağlanmış müqavilənin mətnə diqqət etsək görərik ki, Şah İsmail heç də az şərtlər irəli sürməmişdir. Müqavilə 4 bənddən ibarət idi. Şəfəvi şahının Bəhreynə və Qətivə qoşun çıxarmasına Portuqaliyanın hərbi gəmləri kömək göstərməli Mekran və Bəlucistanda özünü göstərən qiyamların yatırılmasında Portuqaliyanın hərbi dəniz qüvvələri Şəfəvi sarayına yardım etməli, Osmanlı dövlətinə qarşıki mübarizədə Portuqaliya Şəfəvi dövlətinə lazımi yardımı göstərməli, Şəfəvi dövləti hörmüzə olan iddialarından əl çəksin və Portuqaliya kralı Emanuel Adanın əmiri Turancahı yenidən bu adaya əmir təyin etsin. Təəssüf ki, Azərbaycan şahına qarşı atılan iftiralar sosial şəbəkələrdə də təbliğ edilir. İzləyicilərimiz tərəfindən bizə dəfələrlə şikayət edilən bir YouTube kanalında belə təbliğatlar aparılır. Sözü gedən kanalda İran haqqında hazırlanmış videoda Azərbaycan səfəvilər dövlətinə toxunaraq bu dövlətin mövcud olduğu illərdə yalnız Şünni İslam ölkələrilə müharibələr apardığı iddia edilir. Hər şeydən əvvəl onu qeyd edək ki, İran İslam Cumhuriyyəti ilə Azərbaycan səfəvilər dövlətini eyniləşdirməyin özü böyük yanlışdır və qəbul edilməzdir. Bundan başqa səfəvillərin daim müsəlmanlarla mübarizə apardığını ittihid edənlər Şimal Qərbdə yerləşən və daima Azərbaycan xalqına xəyanət edib dağçı yürüşlər təşkil edən Gürcüstanın 1517-ci ildə Şah İsmail tərəfindən fəth edilməsini, Şah 1-ci Abbasın dövründə Xərmüz adasında Portuqalların məğlub edilib adadan qovulmasını, Şah 2-ci Abbasın Çuxuncaçay ətrafında rusları darmadağın edib Şimali Qafqazdan çıxarmasını qeyd edirlər. Doğrudur, səfəvilər dövlətinin mövcud olduğu illər ərzində mübarizələrinin böyük bir hissəsini sünni müsəlman ölkələri ilə aparıblar. Bunun da səbəbi ölkənin yerləşdiyi coğrafi bölgə idi. Yəni Azərbaycanda yaranmış bir dövlətin Fransaya, İspaniyaya, Venesiya və ya Macarstana müharibə elan etməsinə dərəcə məntiqsizdirsə, bu arqumentlərlə çıxış edənlərin iddiaları da bir o qədər məntiqsizdir. Belə iddialarla çıxış edənlərin əksəriyyəti Əzizə Cəfərzadənin Bakı 1501 kitabına istinad edirlər. Bu kitab Sovet dövründə yazılan tarixi romandır. Günümüzdə şükürlər olsun ki, rusların parçala və hökümçül siyəsətindən xəbərdarıq. Əzizə Cəfərzadə oca sərində sünni-şia ayrımını qavbardaraq iki tərəf arasında qarşılıqlı nifrətin yaranmasına səbəb olmuşdu ki, bu da mərkəzin maraqlarını kifayət qədər ödəyirdi. Rus tarixinin ən əhəmiyyətli dövlət xadimi olan Azərbaycan torpaqlarına göz düşən çar I Piotr öz vəsiyyətində deyirdi: Əgər Osmanlı və Şəfəvi müsəlmanları göz açıp hüquqlarını qanısalar, o bizə böyük zərər olar. Həm Osmanlı, həm də Şəfəvi din xadimlərini ələ almaq və onlar vasitəsilə sünni və şii şey ihtilaflarını qızışdırmaq lazımdır. Günümüzdə sünni-şii ayrımı ilə məşğul olanlar diqqət etsinlər. Çünki onlar Rus səri biotur kimi bu ixtilaflardan istifadə edib qardaşı-qardaşa güldürən və başqa insafsız əməllərlə İslam şərqində möhkəmlənməyə çalışan siyasətçilərin missiyalarını yerinə yetirirlər. Sovet dövründə buna bənzər əsərlər və təbliğatlar az deyil. Məsələn Səməd Vuruğun 1937-ci ildə yazdığı Vaqif dramı da bu qəbildəndir. Əsərdə Azərbaycan xanadanı olan Qacarların xüsusilə də Ağaməhəmməd Şah Qacar mənfi obraz kimi təqdim edilir. Dövrün tələbinə uyğun olaraq mərkəzə göstərdiyi dırnaqarası xidmətinə görə Səməd Urğun 1941-ci ildə Stalin mükafatına layiq görülmüşdü. Azərbaycan tarixini öyrənmək istəyənlər Sovet dövründə yazılmış bu əsərlərə yox, elmi tarixə mənbələrə müraciət etsələr daha məntiqli olardı. Əməmlikdə tariximizə dini nöqtəyə nəzərdən yanaşaraq səfəviləri üz qarası hesab edən sünni qardaşlarımızla yanlış addımlar atırlar. Bu yanaşma ilə dövrün tələblərini əsas götürmədən tarixi şəxsiyyətlərin fəaliyyətlərinə qiymət vermək doğru deyil. Tariximizə iftira ataraq bizə hər dəfə Osmanlı dövlətini nümunə göstərənlərə bildirmək istərdik ki, bu yanaşma ilə Osmanlı dövlətini də dəyərləndirsək kifayət qədər boşluqlar meydana çıxır. Məsələn, Osmanlı sultanları özlərini İslam xəlifəsi adlandırdıqları halda, İslam'a zidd də olaraq hissilər, dünyanın 4 bir tərəfindən cariyələr gətirərək saraylarında hərəmxana saxlayır, taxt uğrunda öz qardaşlarını, hətta valideynlərini belə qətletməkdən çəkinmir. Siyasi və iqtisadi nüfuzlarını artırmaq üçün İslam ölkələrinə hərblər elan edərək öz lidaşlarına qarşı qön çəkirdilər. Əgər tarixə belə qiymət versək, olduqca gülünc vəziyyətlə qarşı-qarşıya qərarı. Halbuki Osmanlı yalnız Türkiyə üçün yox. Elə Azərbaycan üçün də İslamın və Türk dünyasının şanlı dövləti kimi qəbul edilir. Buradan belə bir nəticəyə gəlmək olar ki, dini din alimlərindən, ədəbiyyatı-ədəbiyyatşünaslardan, tarixi isə tarixçilərdən öyrənmək daha doğru olar. Çünki bir tarixçi sizin suallarınıza o dövrün şərtlərinə uyğun cavab verəcək. Başqa bir mübahisəli məsələ isə Təbriz sakinlərinin şaha olan münasibətidir. Bəzi iddialara görə 1501-ci ildə şah Təbrizə daxil olarşən yerli halı tərəfindən yaxşı qarşılanmamışdır. Osmanlı tarixçilərinin iddialarına görə isə 1514-cü ildə Sultan Səlim Təbrizə daxil olarşən əhali onu gülşəkli qarşılamışdır. Ancaq mənbələrdə bunun əksini söyləyən və Təbriz əhalisinin şaha bağlı olmaması haqqında məlumatlar var. Çaldıran döyüşündən 1 il əvvəl 1513-cü ildə Şahın Xorasanda olmasından istifadə edən Süleyman Mirzə Ərdəbildə özünü Şəfəvəllər dövlətinin yeni şahı elan etdi və Təbrizə doğru irəlilədi. Təbriz əhalisi ləngc ona şəhərin qapılarını açdı. Hətta Süleyman Mirzənin ordusunu məğlub edib özünü də öldürdülər. Şaha qarşı bir isyanın yerli hal tərəfindən yatırılması şəhər əhlinin ona olan bağlılığından irəli gəlirdi. 1514-cü ildə Sultan Səlim geri çəkiləndən sonra şahın yenidən Təbrizə daxil olmasına da xalq müqavimət göstərmədi. Bütün bunlar Təbrizin şaha olan sadiqliyinin göstəriciləridir. Günümüzdə də Təbriz və Cənubi Azərbaycanın digər şəhərlərində Şah İsmaili dərin hörmətlə yad edilir. Azərbaycan səbəblər dövlətinin tariximizdən ayrı başqa ölkə və xalqlarla bağlayanların iddialarından biri ölkənin bayrağında şir və günəş şəkli, digəri isə paytaxtın İsfahana köçürülməsidir. Hər şeydən əvvəl onu qeyd edək ki, Səfəvilər dövlətində şir və günəş təsvirlərindən öncə ayıldızlı bayraqlardan istifadə edilirdi. Dövlət bayrağının dəyişdirilməsi Şah Abbasın hakimiyyət illərinə təsadüf edir. Bundan başqa Türkiyə Cumhuriyyətinin Cumhurbaşkanlığı forsumdakı ulduzlardan birinin aid edildiyi Şah İsmailin köməyi ilə Hindistanda yaradılmış Babur dövlətinin də bayrağında bu təsvirləri görə bilərik. 1578-ci ildə Osmanlı və Şəfəvi dövlətləri arasında başlamış müharibə Azərbaycan vilayətlərinin böyük bir hissəsinin itirilməsi ilə nəticələndi. Bu səbəblə də 1598-ci ildə paytaxt dövlətin mərkəzinə, yəni İsfahan şəhərinə köçürüldü. Tariximizə bu qədər iftiraların atılması gənclərimizin məlumatsızlığından irəli gəlir. Onlar özləri də bilmədən bəzi qəbilə dövlətlərinin gecə-gündüz çalışdıqları bu layihədə onların alətinə çevrilirlər. Bura da əsas məqsəd халqımızın milli kimliyini yaddaşlardan silməkdir. Belə olduqda onlar müxtəlif sahələrdə çox rahatlıqla ölkəmizə təsir edə bilərlər. Ancaq nə qədər ki ölkəmizdə milli ruhda böyümüş gənclər var, onların məkrli planları elə layihə olaraq qalacaq. Yolunu bilən yetən hər mürid şah bilər. Gecələr yoxsu qaçar, gündüzlər şahidlər. Həqiqət ataşında yanan könül şah səfər durmaz qanımda, üzərlə şaha gedər. you mm -hmm.